Salam, bu dərs coğrafiya fənninin ilk dərsidir. Ona görə də gəlin, coğrafiya elmi nəyi öyrənir sualına cavab axtaraq. Coğrafiya fənni təbiət və cəmiyyətdə baş verən hadisə və prosesləri başa düşmək və onu izah etmək üçün sizə kömək edəcəkdir. Coğrafiyanın nədən bəhs etdiyini asanlıqla öyrənmək olar. Belə ki, rəngarəng təbiət, müxtəlif xalqlar, insanlar coğrafiyanın tədqiqat sahələridir. Coğrafiyanın tədqiqat sahələrinə həmçinin yaşayış məntəqələri, insanların təsərrüfat fəaliyyəti daxildir. Coğrafiyada tədqiqat aparmaq üçün kartoqrafik təsvirlər, kosmik şəkil, plan xəritə, qlobus, kompüter proqramı coğrafi bilikləri mənimsəməkdə həmişə yardımçı olur. Coğrafiya ən qədim elmlərdən biridir. Coğrafiya, geo yer, grafo yazıram, təsvir edirəm deməkdir. Coğrafiya sözünü elmə ilk dəfə bizim eradan əvvəl 3-cü əsrdə yaşamış əslən Misirli olan Yunan alimi Eratosfen gətirmişdi. İlk coğrafiya kitabları Eratosfen və Strabona aiddir. Bu dərsimizdə bizə məlum oldu ki, coğrafiya iki sahəni, təbiəti, əhali və təsərrüfat fəaliyyətini öyrənir. Təbiəti öyrənən sahəni fiziki coğrafiya, əhali və təsərrüfat fəaliyyətini öyrənən sahəni isə iqtisadi və sosial coğrafiya öyrənir. Beləliklə, bu dərsimizdə coğrafiya elminin tətbiq sahələrini öyrəndiniz. Gələn dərslərimizdə görüşənə dək.